Azərbaycanın titullu sərbəst güreşçisi Hacı Əliyev Serbiyanın paytaxtı Belgradda keçirilən Dünya Çempionatında yarımfinala yüksəlib. Məlumata görə 65 kq çəki dərəcəsində çıxış edən üçqat dünya və üçqat Avropa çempionu 8-də 1 finalda Argentina güreşçisi Agustin Destribatsanı 4-də 1 finalda isə Özbəkistan güreşçisi Abbas Raxmonov qalib gəlib. 61 kq-dakı İslam Bazarqanov 8-də 1 finalda Reza Ahmadali Atriqanaltiyə udub 97 kq-dakı Maqomedxan Maqomedov Alman güreşçisi Erik Tilini məğlub edərək 4-də 1 finala vəsiqə qazanıb. Bu gün həmçinin 92 kq-dakı Osman Nurməhəmmədov bürünc medal uğrunda qarşılaşmada Yushan Piveradoslav Martsinkevich titunun qalibi ilə üz-üzə gələcək qeyd edək ki, daha əvvəl Yunan Roma güreşçilərindən Eldəniz Əzizli, Qızıl Üviqənzadə, Gümüş Talih Məmmədov, Həslet Cəfərov və Arif Niftullayev bürünc medal qazanıb. Yığma yekunda 118 xalla komanda hesabında ikinci yeri tutub. Xəbərlərdən dərhal xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.